Cavanlığı və gözəlliyi qoruyan faydalı içkilər. Su. İnsan orqanizminin təxminən 75%-ini su təşkil edir. Su bizim bütün hüceyrələrimizin əsas tərkib hissəsidir. Sağlamlığını qorumaq istəyən insan hər gün kifayət qədər təmiz su içməlidir. Susuzlaşma ilk növbədə beyində pozulmalara səbəb olur. Susuzlaşma həmçinin dərinin vəziyyətinə də çox mənfi təsir edir. Dəri cansız olur, tez qocalır. İnsan yaşad olduqca, orqanizmin suya olan tələbatı azalır və insan susuzluğu hiss etməyə bilər. Həkimlər yaşlı insanlara daim yanında bir stəkan və ya butulka təmiz su saxlamaq və vaxtaşırı olaraq bir neçə qurtum su içmək tövsiyə edirlər. Su qurtaranda növbəti stəkan doldurun və belə gün ərzində 2 litr təmiz su için. Zorla birdən çoxlu miqdarda su içmək olmaz. Qəhvə xərçəng əleyhinə təsirə malikdir. Qəhvə orqanizmi tonusda saxlayır, lakin nəzərə almaq lazımdır ki, yalnız təbii keyfiyyətli qəhvə insan orqanizmi üçün faydalı ola bilər. Gün ərzində 2 fincan qəhvə içmək kifayətdir. Yaşıl çay. Şərqdə qədim zamanlardan cavanlığı və gözəlliyi qoruyan içki kimi tanınır. Həqiqətən də, yaşıl çayın tərkibində çoxlu miqdarda xüsusi maddələr, antioksidantlar var ki, bu maddələr orqanizmin hüceyrələrini qocalmaqdan və dağılmaqdan qoruyur. Gün ərzində 4 fincan yaxşı təbii yaşıl çay içən insan özünü bir çox xəstəliklərdən, xüsusilə ürək-damar sistemi xəstəliklərdən və pozulmalardan qoruya bilər. Kakao flavonoidlərlə zəngindir. Bu maddələr qan damarları qoruyur. Hipertoniyanın, aterosklerozun, şəkərli diabetin riskini azaldır. Orqanizmə xərçəng əleyhinə təsirə malikdir. Kakao sümüklərimiz üçün də çox faydalıdır. Yaşlı insanlarda, xüsusilə qadınlarda sümük kütləsinin itirilməsi ilə müşahidə olunan osteoporoz xəstəliyinin ən yaxşı profilaktik üsullarından biri kakaonun qəbuludur. Greyfurt şirəsi növbəti faydalı içkidir. Greyfurtun tərkibində çoxlu miqdarda xüsusi maddə likopin var ki, bu maddə hüceyrələri qocalmaqdan qoruyur. Xərçəng əleyhinə təsirə malikdir və həmçinin dərinin elastikliyinə cavabdeh olan zülalın sintezini stimullaşdırır. Kök şirəsi orqanizmə antioksidan, iltihab əleyhinə, şiş əleyhinə təsir edir. İmmun sistemini stimullaşdırır. Portağal şirəsi. Portağal şirəsi lütein maddəsi ilə zəngindir. Bu maddə göz üçün olduqca vacibdir. Lütein göz sağlamlığını qoruyur. Gözləri yaşla əlaqədar olan pozulmalardan qoruyur. Yaxşı görmənin saxlanılmasına kömək edir. Çuğundur şirəsi. Çuğundur şirəsi antioksidantlar mənbəyidir. Çuğundur şirəsi qan damarları genişləndirir. Orqanizmin qanla təmin olunmasını yaxşılaşdırır. Hipertoniya xəstəliyinin inkişafının riskini azaldır. Beynin fəaliyyətinə müsbət təsir edir.